Hoş gördüğü değerli izleyiciler, artık bugünden itibaren her gün dünyada çok meşhur olan anamın yemeğinden yoktur artık Xəzər TV'de. Herkes için bir lezzetli yemek ve bir doğma mekan var. Bu ise doğma mekan, doğma restorandır desek olar. Evde ana yemeğidir. Odur ki, Ağa Kerim Əbülfəzoğlu'nun təqdimatında her gün anamın yemeğinden yoktur. Ve biz bu şoya artık başlayırıq. Burada yegane şoudur ki, burada evladlar anasız heç zaman bu şouda iştirak edə bilməzlər. Ve burada neler olacak? Birazdan ve qonaqlarımızı mən səbirsizliklə bura dəvət etmək istəyirəm. Qonaqlarımız kimdir? Çox tanımış ifaçımız, bir de bizim çox sevimli aparıcılarımızdan biri de elə o birinci ifaçımızdan da başlayaq. İfaçımız Vüsal Hacıyev de öz anası ilə birlikdə gəlib. Buyur Vüsal. Maçı neydi? İdmançı mıydı? İdmançısan? Ya da mənim mumu deyil, idmançı sənə təqdim edin. Hoş gördük, hoş gəlmişsiniz. Vüsal Bey, bir tanışlıq edək. Mənim anamdır. Mənim böyüdən insan, mənim əziyyətimi çəkən insan, Tərana xanım. Alman dili müəlliməsidir. Siz gəlin mənim yanıma, Vüsal. Siz oyuna. Aha. Və ikinci işləşçilərimizi də bax bura dəvət etmək istəyirəm. İkinci rəqib komandanı da. O da bizim aparıcımız Zümrüt xanım öz anası ilə bugün buradadır. Ay, ne güzel musiqidir, ne güzel musiqidir. Teşekkür ederim. Bəh. Hoş gördük, yeganə xanım. Buyur. Biz həm müəlliməyik, Vüsalın da anası bunu təsdiq edə bilər. Həm müəlliməyik, nə bilim, həm başqa nəyik? Tez. Həm həkimi. Sonra. Yaxşı aşbazı. Bax, əsas məsələ oldu da. Əsas məsələ oldu. İndi bugün ürəklə deyə bilərsən ki, ya, anamın yeməyindən yoxdur. Bəli, ürəklə deyirəm. Anamın yeməyindən yoxdur. Yalan deyir. Düzü iddia var. Mənim anamın yeməyindən yoxdur. Bunu hələ bilmək olmaz. Bugün yalnız bir nəfər, bax bu şounun sonunda ürəklə anamın yeməyindən yoxdur deyəcək. Hələlik isə Zümrüt xanım, sizi yola salırıq. Bax orada istirahətə. Dincəlin, amma rahatlıqla da izləyin rəqib komandanı. Görün onların yemək bişirməsi necə olacaq. Çayımız var orada. Əlbəttə ki. Vüsal, yaxşı bir şov göstər. Darıxaram. Biz isə, Vüsal, sənlə birlikdə keçirik mətbəxə. Tərəndə xanım isə, bax burada dayanır. Getdik mətbəxə. Biraz həyəcanlandım açığı. Burada mənim verəcəyim ingredientin əsasında Tərəndə xanım tez bir yeməyin adını çəkəcək və o yeməyi də Vüsal hazırlayacaq burada. 5. Əslində Tərana xanımdan çox şey asıldı. Ona görə amma ürəkli ol. Geriyə sayırıq. 5. Getdi. 4. 3. 2. 1. Və... Wow! Toyuq filesi. Sadə bir ingrediyent. Toyuq filesi və 10 saniyənin içərisində Tərana xanım nə hazırlamaq olar ondan? Gedirsən, ona şnitsel hazırlamaq olar. Şnitsel? Şnitsel, bəli. Aha, şnitsel nə ilə? Qarniri. Qarniri də kartoşka püresi ilə. Bəh, kartof püresi. Tez, mənə ilə gəlir ki, onu tez hazırlamaq olar. Tərana xanım, artıq indidən tələsir və deyir ki, tez başlayaq, start veririk bir dəqiqəyə. Bir dəqiqə getdi, Vüsal. Nələr lazımdır? Tez. Onu götür. Sparini götür oradan, sparini de götür, sparı. Tez. Sonra bak gör, istiyot duz. İstiyot, duz. Yoktu duz, duzumuz yoktu. Sarı kök. Tez. Ela, o nedir? Biraz da tez elə, 32 saniye, 30 saniye. Yumurta. Güzel çaktırmayacaksan yumurta ne kadar? 5-6 yumurta, yağı da götür orada. Yağ yoktu burada. Var, yağı da götür. Gel dur ya. O birisini götür, tüm babanı. Kere yağı. Gel, tez. Kere yağı. Burada, bak. 16 saniye. Tez. Sonra. Bunları aldık. Bak da çok az kaldı. Sonra. Vardı da onlar bitti. Kartof püre. Kartof iki tane. Karnını şu 5 saniye. 4, 3, Vüsal tez ile 2, 1, stop. Kartof dinlendi, tez dinlendim ama. İçesin. Ahir ki çok dedim. Nihayet ki. Ne yattan çıktı? Məncə nəsə yaddan çıxmamı. Yox, sonra. Heç də yaddan çıxmayıb, başla pişirməyə. Heç də yaddan çıxmayıb. Sonra işlədikcə lazım olacaq. İşlədikcə? Bəli. Nəsə yaddan çıxıbsa, ilk 10 dəqiqədən sonra orada həyəcan düyməsini basırsınız və ondan sonra
Əldən düşdüm. Gəlirsiniz, bura kömək eləyə bilərsiniz. Sən o... Bu yeməyi hazırlamağa. Bu yeməyi hazırlamağa. Biz birisi nə qədər vaxt veririk. Çox sadə yeməkdir. Boşqa bir götürürüm. Sadə yemək olduğuna görə də... Biz buna hələ start verməmişəm, insan. Gözdə. Biz buna nə qədər vaxt veririk? 20 dəqiqə vaxt veririk və 20 dəqiqəyə start. Qabı götür. Hansı? Tavanı, tavanı, aşağıdakı tavanı. Yaxşıdır, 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 bəsdir, bəsdir. Tavanı götür, dərin qab götür, yumurta üçün, dərin qab. Yumurtaları qarışdırmaq üçün, dərin qab. Bir dənə adi boş qab götür, tez. Bir dənə adi boş qab, bir, iki, iki dənə adi boş qab götür. Adi belə? Hə, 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 götür, qoy burada, əlin altında işlətməyə, servis üçün lazım olacaq. Mən sobanı yandırmağa kömək edəyim. Sonra, yaxşı kəsən bıçaq verin, zəhmət olmasa. Necə? Kəsən bıçaq. Yaxşı kəsən, burada bizim bıçaqlarımızın. İki kəsən bıçaq. Yox, yekəni götür, yekəni götür. Ay, sağ ol. Misal, oradan ət döyəni götürdü, ət çörəni götürdü. Bu nədir? İki dəqiqə bir torucuq bir yeməyi. Mənim vaxtım çox az, mən çatmayacaq vaxt. Ət bir dənə yuğu tez. Toyuğu yuğ Və... Aha, bəsdir. Məsələ, bu vaxt elə tez gedir çəkir. Onu, qoy ora, onu yarı böl, yarı böl. Misal, hətta yeməyi hazırlaya-hazırlaya, rahatlıqla bir mahını da ifa edə bilərsən. Diana, qoy biraz nəfəsini. Misal, açılığı yoxdur, ürəyi olur. Misal, birinci kartoşkanı bəkə eləyək. Kartoşkanı, iki dənə kartoşkanı istə, onu qoy orada, onu qoy orada, xaric edirəm. İki dənə kartoşkanı tez soy burada, suyun altında. Tez soy. Suyun altında, yaxşı Aç suyun altında, tez su, tez su. Kartoşka haradan çıxdı? Tərənə xanım, birazdan, çox az vaxt qalıb, birazdan təşviş düyməsini basıb, gəlib köməkli edə bilərsiniz. Kartofu doğraya da bilərsiniz. Belə? Deyəm, mən doğrayacam. Yox, hələ yox, hələ yox, hələ yox, hələ ki vaxtda var. Oldu. Tava burada yanıram, tava qoyuram bir kənara. Müsa, evdə ümumiyyətlə yeməyi hazırlamışsın. Hazırlayıram, sadəcə olaraq son zamanlar heç vaxt doğru ki, mən hazırlayayım. Çünki ümumiyyətlə... Boş qazanı götür, qazanı, bax, o da dərin... Vaxt olmur. Əti də, oldu. Onu yarı böl, təmiz, elə yarı böl. Nazik olsun. İki yerə böldüm, bəs olacaq. Aha, iki hissəyə bölürük. Tabanı da qoyardım şeyin içinə. Qazın üstünə qoyardım. Onun altında yandırıram. Bəli, bəli, onun altında yandırın. Mən gözüm üstə. Bax, bunu da mən yalnız sobalarım. Bax, vazi elədi. Və artıq Tərənə xanım gəlib köməkli edə bilərsiniz düyməni. Basıb, keçib köməkli edə bilərsiniz. Düyməni basma, düyməni basma. Bravo, təlaşda, getdik mətbəxə! Gəldik bura, tez. Nələri köməkliyirik? Yumurtaları. Qarışdırmaq, amma tez bazar, bax, bax, çox tez-tez gedir burada. Yumurtaları yaxşı-yaxşı sındırmaq, onu qarışdırmaq üçün bizə çırpma teli lazımdır, çırpma teli buradadır. Gəl, orada çırpma teli. Ona nələr qatacaq? Bu, urbalamaq üçündür. Vay. Biraz tez, 14 dəqiqə qalıb. Dəqiqə? Vaxta 14 dəqiqə qalıb, bəli. Hə, mən kömək edirəm. Sən altdan kömək edin, mən sənə görmək axımayacaq. Hər dən bir o ki, mətbəxdə olanda görürsün ki, nəsə ki, məsə köməkliyi lazımdır və onu hər zaman istəyirsən ki, əl tutasan və onu qəşək hazlamaqda köməkliyi eləsən. Tərənə xanım, istəsiniz, qayda bilərsiniz yerinizə. Bax, çünki çox tez gedir. Hə. 13 dəqiqə qalır. Mama, birazın kömək... Hər bir şey hazır, tez gedib stop verə bilərsiniz. Tez 13 dəqiqə qalıb, əla. Vüsalın ən çox xoşunuza gələn ifası hansıdır? Qəşət döy, bəs döy! Diyan görür, sən özünü görəcək nə olacaq? Tüm anlar yaxşıdır, valla seçimi yoxdur, məndən olsa hamısı gözəldə. Adə, buraya bir yandı! Bir canlı hansıdır, ifa edəməsi daha yaxşı olan. Bir əyindən hansı keçir onu. Vüsal, keçdin də. Bir əyindən hansı keçir onu. Bir əyindən keçən bir ifanı, canlı canlı. İkisi, iki tərəfində Vüsal, o biri tərəfində elədin. O biri tərəfində döy, oranı da döy. Vüsal! Aha, oranı da döy. Çaşdırırlar səni, baxma, çaşdırırlar, baxma. Canım anan, büyüttün sən məni yana yana. İsti nəfəsini həmişə can bilmişəm. Həmişə mən sənin qədrini az bilmişəm, canım ana. Bəs üzdür. Oxuma deyim mənim üçün bir dəyə mahnı. Xoş gördük. Yine oxudu, mahnı oxudu. Eşəm bir mahnı oxudu. Ana mahnısı. Mənim səsi gəldi, yoxsa? Gəldi.
Ama yemeği necə bişirir? Bir onu görsəyin orada. Görürəm, yağı yanır orada. Hələ kartofu gördün? Kartofu çatmayacaq o püreyə. Püreyə? Bilsən qalını doğradı əslində. Hər şey mədəsindədir orada. Gedin orada mənim ahlım oxusun. Dayandı. Dayandı, ürəyim dayandı. Müsal pişirənə qədər mənim ürəyim dayandı. Məhlədə gördüm səni, unutdum dərdi qəmi. İstədim yaxınlaşam, özümə bağlayım səni. Gördüm çox noz edirsən, çox özünü öyürsən. Soruşdum, adım nə deyir, mənə yax yax deyirsən. Getdin yumurtaya, getdin yumurtaya. Dayandı. Getdin yumurtaya. Dayandı. Getdin yumurtaya, dayandı. Mənim ürəyim dayandı. Tez, tez, tez. Vaxtdayammış, tələsmək lazımdır. Ama! Sıxarı, qaynasın, qaynasın. Gəlin köməkliyə bilərsiniz. Neçə dəqiqən qalıb? Ana təlaşdadır! Nə lazım tezdir? Bəy, göyərdi, limon, kahı. Pomidor, xiyar. Su, lazım onlar olsun. Bunları hələ yumaq lazımdır. Deyirəm, gəlmişkən bəlkə yiyorsunuz onu. Deyirəm, burada var, burada qab var, burada qab var. Tərəvə xan, burada qab var. Ya lazım da burada qab var. Bax, gedər, hə? Biraz tez, biraz tez. Göyərdilər yummalıdır. Əli o tərəfdə yiyorsan. Orada xiyar, pomidor, limon da var. Bunlar yəqin ki, servis üçün istifadə olunacaq. Amma soyuq, yağı çox istiyadadır. Quruyur, şimdi isə çox quru şəkildə olacaq. Yəndə də ağzı, belə deyək, damağı cıra bilər. Ona görə də onu çox dağ yağda yox, biraz ılıq yağda orta hərarətdə bişirmək daha yaxşıdır. Getdim mətbəxə! Buraya yerə qoy. 3-4 qat, 3-4 qat, 3-4 qat. 4 qat. Hə, çox, çox. Baxın, gedir, tez elə. Bax, gedir, 7 dəqiqə vaxt qalıb. Tez elə, tez elə. 7 dəqiqə ərzində bu kartof püreysi. Bax, 2 dəqiqə. Sonra. Yeti dəqiqə ərzində bu yemək tam hazırlandı. İki qab yemək hazırlanır. Biri bizim digər rəqib komandanın otağına gedir. Onlar da alacaq, qiymətləndirəcək. Biri isə bizim münsif dadına baxaraq qiymətləndirəcək. Tez, tez, tez. Şirbə xodunu artırmaq lazım. Artır, yox, pişəcək, pişəcək. Onun üçün yox hələ. Anama pişəcək. Rahat nəfəs alırlar. Heç nə olmaz. Götür o cəfərini doğra tez. Oynama. Kartı pireni belki əssin, 5 dəqiqə vaxt qalıb. Pirenin əzilməsi, onun hazırlanması, tuzu, isti otur, şimdi itil orada yanır. Kartışkanı götür, götür bəsti, hə. Altını söndürürüm. Altını söndürmək lazımdır, götür gəl qazanı. Qazanı götür gəl, tez, tez. Qazanı qazanı götürüb gəlmək lazımdır, salfetdən götür. Salfet, salfetdən götür. Qazanı götür, isti, isti. Əlin yanar, əlin yanar, salfet götür. Yansa qulaqdan tutarsan. Salfet götür ortadan, var sal. Burada. Çaşdırdınız. Aa, bunun altını söndü, nəyə girirsən? Tez gətir, tez gətir. Mənim gözüm istəyir, sağ ol. Qoy bura. Aha, suyun içində, ora, ora. Aləcəm, ora qoy. Çıxar dində kartoşkaları, qaşıq götür qaşıqla. Yox, lazım deyil. Lazım deyil. Bir boş qap götür oradan, tez. Davramır axı bu, mən nətər edim. Ana, təlaşdadır və vaxt iki dəfə tez gedir. Ana, nəhayət, yenə də gəldi, ürəyi dözmədi, ana ürəyi başqadır. Hər zaman evladlar darda olduğu zaman ana da onun yanındadır. Nə olursa olsun, ona öz köməkliyini göstərəcək və necə hazırlanacaq? İki boş qap hazırlamalıdır, iki boş qap hazırlamalıdır. İki nəfər var və... Var, boş qapımız var. Boş qap buradadır. Bax, bunu götürə bilərsən, bunu götürə bilərsən. İki boş qap hazırlamalıdır. Tez, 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 tez. 2 dəqiqə 30 saniyədən sonra start stop verilir. Və stop verildisə, yeməkçi olsa belə servis olunmalıdır. Bunu atıb səndirin. Bunu da səndirin. Şimdi bu hazırdır. Böyle düzeyim mi? Şinitseliler hazır. Öz qaydasından. Yok, yok, qıraqdan, qıraqdan buranda. Qaldı kartof püre, kartof püreni tərəni ham bir ki, bütə-bütə olsa da yersiz, yerdən sonra ağzınızda püre edersiniz. Tuzunu istiyorsun da əlavə edersiniz. Tərənə xan, bəlkə qaydasız, vaxt çox tez gedir, 1 dəqiqə 40 saniyə qalıb. Git, mənim kitabı çıxın. 1 dəqiqə 40 saniyə. Göydən monsu. Tez, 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 orada stop vermək lazımdır, Tərənə xan, vaxt çox tez gedir. Bəs püre demişdi axı. Püre olmadı, tez pişmədi, neyini? 5, 4, 3, 2, 1, stop! Və nəhayət ki, ananın dəsturu ilə, ananın göstərişi ilə oğul yemək hazırladı. İndi bu yeməklərdən hansını jüri üçün qoyursan, hansını zülüm? Əməli başı tərəmişəm mən. Belə zülüm görməmişdim. Hansını? Hansını? Ne balacanı verir jüriyə? Doludur da, balaca qabdır. Ya bu yanlışı verəcəm zümrədəki. Mən belə yandırdı. Və onu aparıb verirsən bizim rəqib komandaya.
Darabay, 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 gözəlim yar gözəlim, bir sözüm var gözəlim, muş eləcilən ay gözəlim. Burada biraz balaca bir yanıq hadisəsi var. Mən gedirəm. Sən tuz vurdun buna, tuz vurmamış da xələdi. A, tuz onun içindədir, sən onu tuzun içə bax. Ne diye mama? Lan geç, yaxşı bişib. Ama tuzlu istiyordu yok. Vurma da feç. Ay göy ertler çok tatlı da. Taze da. Kartofları kesmeyi olmuş. Çünkü kartoşka pişmeyip. Kartoşka pişmeyip. Yemeklerin hazırdır bir sal. Ben aslında bunu bilmirəm necə göndereceğim. Müsfə. Necə necə? Ne olub ki burada? Ama bu yemeği getdi bizim Müsfə. Ceyran Əskərova, Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktorunun müavini, Azərbaycan Milli Kulinariya Assosiasiyasının icraçı direktoru, usta aşbaz, magistr səviyyəli texnolog, qida mühəndisidir, özünü qurman sayır. Yeməyimizin görünüşü... Biraz yani aşırı derecede çok cəfəridən istifadə olunub. Ümumi olarak belə başa düşürəm ki bu toyuq filesindən olan getdi. Ve garnir olarak kartofdan istifadə olunub. Kartof dadına bakmak belə yəqin ki lazım değil. Çünkü çiğdir, tamamıyla çiğdir. Yani kesimden hiss olunduğu kadar çiğdir. Ama toyuq kızarmağı yaxşı kızarıb. Yani toyuq langetinin bütün səthi eyni səviyyədə kızarıb. Ona göre yani langeti kızarmağına göre müsbət bir rəy verə bilərik. Filet çok güzel bişib. Yani garniri ve dekoru saymasaq. Langet çok güzel bir şey. Oba Market'te gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullarıdır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba Market'ə. Nur çörək. Nur çörək təbiidir və yoğrulma üçün nəzərdə tutulmuş unun 70% öncədən acıdılır. Bu da öz sayəsində təbii vitaminlərin və turşuların yaranmasına səbəb olur. Nur çörək qədim İtalyan texnologiyası apar üsulu ilə hazırlanır və nur çörəkdə 3 dəfə az mayadan istifadə olunur. Bu da çörəyin tam təbiiliyini qoruyub saxlayır. Bir sözlə, hətta bəhri saxlayanlar belə nur çörəkdən istifadə edə bilərlər. Berghof 20 ildən çox 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş Berghof seriyalarının keyfiyyətini və dizaynını siz də qiymətləndirəcəksiniz. Əgər siz yüksək keyfiyyət, mükəmməl dizayn və uyğun qiymətin bir məhsulda birləşməsini istəyirsinizsə, o zaman düzgün ünvandasınız. Ünvan Hüseyin Cavid Prospekti 528A, telefon nömrəsi 077 324 2506 və 012 539 7900. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, digəri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Bağçalarının ünvanları Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrəsi 012 565 58 93, Əhmədli filialı isə Əhmədli küçəsi 9, ev 41C-də yerləşir. Telefon nömrəsi 012 və yaxud 070 370 74 08-dir. Vaxt hər zaman olduğu kimi azdır və biz başlayırıq ikinci komandanın yarışına. Keçdik mətbəxə, mətbəxdə Zümrüd,
və ona öz dəsturunu deyəcək, ona öz göstərişlərini verəcək anası yeganə xanım. Ay, və burada nələ hazırlanacaq? Bilmirəm nə hazırlanacaq. Anam nə desə onu da eləyəcəm. Ana nə desə onu hazırlayacaq. Anamızın sözünün qarşısında. Bunun içərisində nə var onu yalnız. Mən bilirəm hansı ingredient var. Və 5, 4, 3, 2, 1 və... Ay, Mamet. Wow, bu nədir? Bir xəbərim yox idi, özüm qoymuşum bir xəbərim. Yoxdur, onun içində nə var? Sən bilirsən ki, mən vegetarianamdır, çox ət yemirəm. Aha. Biz mənim işim bunlarlandı. Ay nə gözəl. Ərişdə və bu ərişdədən nə hazırlamaq olar? Nə gözəl, anacan. Nə hazırlamaq olar, yeganə xanım? Anacan, ərişdədən nə bişirmək olar? Bəlkə xəmraşı bişirik. Yox, xəmraşı bişirməyəcək, ərişdəni bəlkə çizəcək. Bəlkə ərişdə plov eləyək. Aha, ərişdə plov eləyəcək, yanına qorması, yanına qorması olacaq. Kələm dolması. Sonra bizim salatımız olacaq, bacara bildiyimiz qədər. Nə lazımdırsa eləyəcək. Maşallah, maşallah. Yeməyin çeşitləri boldur və bu yeməkləri hazırlamaq üçün bizə ingredientlər lazımdır. İngredientlər üçün isə bir dəqiqə vaxt verilir. Başladıq. İki soğan. Tez. İki soğan. İki soğan, tez ol. Bütün ingredientlər götürüləndən sonra gəlib bir başa bak bura qoyulmalıdır. Tamam, ikini də mən üç götürdüm. Aha, üç pomidor, tez. Üç pomidor, qaç. Üç pomidor, üç yerdə pomidor. Oradadır pomidorlar. Tez ol, tez. Üçdür, üçdür, dörd götürdü. Ürəyi geniş olasın. Üç tənə badımcan, tez. Tez. 40 saniyə, 40 saniyə vaxt qalır. Dost. Üç badımcan götür. Dost. Badımcan. Dost. Badımcan götür. Burada. Zümrüt, tez. 30 saniyə. 28. Zümrüt, ağlaşma bitməsi az qalıb. Tuz burada. Düyü. Düyü lazım olmuyor. Yok, düyü lazım değil. Zümrüt, tez. Başka. Abi, hadi benim şey var. Soydu sudan 20 saniye. Bakalım, tez. Hadi düş atın. Ne, burada. Kereyağı. Kereyağı orada aşağıda. Başka ne lazımdı soyducudan? Ye, gel tam. Başka ne lazım değil. Zümrüt, tez buraya gel. 19, 8, 2, soyducu kaldı. 6, başka geldi. 5, 4, 3, 2, 1, stop. Hər bir şey yığıldı, sonra düzün qapısını bağlayalım. Sən şirin biber götürməli idin, acı biber götürübsən. Nə yaddan çıxdı? Şirin biberlər yaddan çıxdı və zeytun yağı yaddan çıxdı. Zeytun yağı yaddan çıxdı, bir də şirin biber. Siz onda belə çıxdınız. Bu iki nə istifadə edəcəksən? Adi günə baxan yağ. O datda olur. Fərq eləməz, yağ yağdır. Zeytun yağı yanır. İnsan sağlamlığı üçün ziyandır. Zeytun yağıdır. Zeytun yağı qızardandan sonra ziyandır. Zeytun yağını sivəcəyə lazımdır. Sağlam idmandır. Həm sağlam yeməkləri hazırlayırıq burada. Üzümü çox tez itirdim. Amma ki 10 dəqiqədən sonra, start verəndən 10 dəqiqə sonra siz təlaş düyməsini basaraq gəlib oradan yağı da götürə bilərsiniz. Bizim ümumi qaydalarımıza görə stop verildisə, əlinə götürə bilmədiyin ingredient yenidən qayıdır. Daha doğrusu, yəni bu taxtaya dəyməyən ingredient. Ya, gəlib burada dəyməmiş də axı. Ona görə də Zümrüt. Gələk sən bizi bağışlayasan. Amma bizim verilişin qaydaları var. Göyərtinin sərinliyi söz ala bilməz. Bu göyərtini qaytarırıq yerinə. Və ana sonra gəlib onu götürə bilər. 30 dəqiqə vaxt verilir bu yeməyin hazırlanmasına. Və start. Qızartmağa yağ getirir. Başladıq. Vaxt getdi. Tak, bıçaqlar. Bıçaqlar buradadır. Bıçaq verin mənə. Bıçaq buradadır. Yaxşı, sən üçün necə rahatsa, buradan ora qaçır, oradan bura qaçır, yemək hazırlanmalıdır. Başa düşürsünüz, tələsəndə adam gecikir. Qazanın qapağına baxın elə. Zümrüt, ay! Zümrüt mənəm, Miriş, köhnə dostum. Zümrüt, gəl, sobanı yandırmaq lazımdır. Gəl. Kömək elə də, nə olar ki? Səsinə, ixtiyarım yoxdur. Üstə gəlib bax. Üstündə saxla barmağını. Barmağını saxla üstündə. Zümrüt kardır, eşitmir. Gözlə. Zümrüt mənəm, Miriş. Əla, başla. Miriş, sənə quzu kəsim, o Miriş. Zümrüt eşitmir səni. Hə, indi oxuya bilər. Misal, dayandı. Hə, oxu günəm, mənsin sən oxu. Sən mənsin oxu. Bəlkə dayandı. Düz gedirsən. Yoxsa dayanma. Amma biraz gəldi olursan. Anam etiraz eləyir, hisslənir. Amma biraz gəldi olursan. Anacan, döyədə bilərsən məni. O bir dənə soğan sənə bəsdir. Anamsan. Onu doğra. Məni döyədə bilərsən. Artıq bax düyməciyi basıb, ana təlaşda və ana getdi mətbəxə. Nələr lazım idi? Yağ. Tez, soğanın yandı. Yağsız yandı, tez ol.
Mama nə verdin? Gəlirik, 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 gəlirik. Tez, tez, tez. Tez, tez, tez. Düyməni basmaq lazımdır. Və üzüm sirkəsi gətirdin mənə. Yenə gəlin, ha? Bizim sirkəsiymiş. Ha ha ha. Ya, tez, tez, nələr lazımdır? Göyərti, göyərti qalmışdı amma birisini o birdə. Bir dənə. Yalnız bilin qızı. Yalnız bilin qızı. Bunu qoyuruq. Birazdan gəlib yenidən verə bilərsən qızı. Yandır onu. Yandır, yandır. Düyməni, düyməni bas, düyməni bas, düyməni, düyməni, düyməni. Hoppa. Əla, əla. Az yağ tök. Yox, yox, gəlmək olmaz. Biraz da tök. Gəlmək olmaz. Gəlmək olmaz. Gəl, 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 çıx. Gəl, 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 gəl. Vay, vay, vay. Ay, məni tənz, yağ tök. Mama, məni tənz etmə. Ay, qız, yağ tök, yandı soğa. Mama, tökdüm də, üzüm sirkəsi yox, yağ əlavə etmək lazım. Siz gəl, yəni verdiniz. Üzüm sirkəsi gətirdim, mən hələ danışıram. Bilmədim ki, o üzüm sirkəsidir. Məni bilə babakar hamısı yağdır. Yanmışdı ya, dağılmışdı ya. Vaxt, 15 dəqiqə vaxt qalıb. 15 dəqiqə ərzində üzümü donuşatdırmaq lazımdır. O yeməyə yağ tök. Zümrüt! Ama yaxşı da, qoy bir dənə bunu da əlavə edin. Ay Zümrüt! Tökürəm, bax. Tez, tez, tez. Anam mənim, hissənmə, xoşuma dönərəm. Zümrüt! Ya, yaxşı, dönərəm. Anam sözlərinin qarşısında qoymuşsunuz. Zümrüt! Haa! Ay Zümrüt! Qiyməti basıb kesib kömək edəsiniz. Zümrüt! Haa! Zümrüt, soğanın yanında hamısı o yemək oldu zay. Mama, heç nə olmadı. Narad ol, olan yeməyindən qat-qat dağıtdı və qəşəng gəldi. Sən bilirsən daha. Gəl, mənim sənə lazım. Dəyənmədim onu mən. Biz biraz stres atmaq istəyirik. Neyniyək? Gözəl bir ifa gəlsin. Adı, Diyan. Hardan gəlsin ifa? Vüsaldan, müğənnə odur. Ay, bax, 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 bax. Zümrüt, yağ dök, badımcanları qoy, nə? Yəni, xan, stres atmaq olar, əyəsiz. Vüsal, gəl, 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 gəl. Vüsal, gəl bura, gəl, gəl. Soğan yandı, yağ dök. Vay, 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 vay. Yeganə xanım, gəl elə bir yerdə olaq, qoy Zümrüt orada yeməyini hazırlasın. Zümrüt bişirir və Zümrüt bişirməsində olsun, onsuz da soğan yandırıb yağı çatdıra bilmədi, çünki ana yağın yerini ona sirkə verdi. Vüsal, qayd yerinə, qayd yerinə, tez, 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 tez. Zümrüt, işlər nə yerdədir? Yavaş, yavaş, amandı, amandı. Amma yeganə xanım, tərənə xanım gördünüz də, üç dəfə gəldi kömək elədi ki, tən evladımı qoymayım darda, qoy ona bir kömək olum. Şu, bu qazan altından götür onun. Götür. Hə, o isti suunu vurma sən. Bax, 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 bax. Götür, hə, öndə o qazanı boşalt suyunu. Aha. Ona suyunu qoy. İsti oldu, isti qazan və isti qazan mənə əlini yandırdı. Mən keçirəm birbaşa rəqib komandanın yanına. Görək, onların fikri bu oyun barədə necədir? Ay, mama, vaxt azı qaldı. Mən sizdən soruşum da. Abi, mən buraya partlayıram burada. Sən bir şey yan, bir şey istəyən yansın ki, biraz... Gördün də, sirkəni verdi də. Oradan? Yağın yerinə sirkə verdi. Tövbə, əsas oraya. Yox, əlavə eləmədi. Bir yerdə səboş. Əsas ki, əlavə eləmədi. Yaxşı, Müsav, kimin manasından yeməyi daha yaxşı olur? Əlbəttə mənimki. Məsələn, Reynər, nə yeməyindən... Yoxdur. Qoqqo. Yoxdur. Yoxdur. Getdik mətbəxə. Hamısını götür. Gəlmə mətbəxə. Biz yenə də mətbəxdə və... Tez ol, tez ol. O bir dişləri sarıda doğra. Burada ayrışma. Ay, oğlum, mənim çəkilişim var. Sarı, sarı. Gələ bilərsin. Yox. Gəlməyim. Gəlmə. Gəlmirəm. Gəlmə, vaxtım azdır. Gəlmə, vaxt var. Yandı, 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 canım verin, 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 verin. Ay, Zümrüt. Bəlkə gələsiz, gəlin köməkliyə eləyəsiniz bəlkə. Anı, çökün! O deyil sənin qaşıqı. Kanada. Gəlin köməkliyə eləyəsiniz bəlkə, hamısı yanacaq. O tavanı qırağa qoyun. Qapaqlar bir kənarda, tava bir kənarda yağ yanır, sobanın üstü yağla doludur. Masanın üstündə də yağ var. Gəlin, gəlin köməkliyə eləyəsiniz. Kurbanlar, kurbanlar, hər yer yandı. O tavanın... Heç narahat olma. Yoxla hazırdır. Yandı, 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 yandı. Nəyə qarşıdırırıq? Şö, mənə zəhmət olmasa servis tariqası. Servis qabları, servis boş qabları burada. İki qab olmalıdır. Biri bizim münsif, bir də rəqib komandan baxıb qiymətləndirəcək. Biraz tezləşdirmək lazımdır, çünki vaxt çox çox gəlir. Balacaya qoy, balacaya qoy. Balacaya qoya bilmirəm, axı, ikisini də bir qoyum da. İkisi de aynı kabda. O salat bir de ne olacak? Dedim de, bəs deyirsiniz ki o servis iki kabıdır. Yemeği, iki yemeği, iki yemeği bir kabda. Yok, çekil. Mene mani olursan. Al! Ya, ay kız, çaştım ben, çaştım ben. Vaxta çok az kalıp.
Simri, gəlin kömək eləyin, Azimri. Gəlin, hamısını istə, gəlin kömək eləyin. Biz gəlin kömək eləyin, qaydan. Gəlin, gəlin, gəlin kömək eləyə bilərsiniz. Gəldi, ama gəl. Ela, gəldi ana, nəhayət ki, kömək eləyidədir. Gəl, olsa hazırım. Gəldi və tez onları əlavə etmək lazımdır. Yəgən xanım, gördünüz, bayaqdan orada deyirdiniz ki, onu oradan götür, bura qoy, buradan götür, orada qoy. Amma özünüz gəldiniz, hələ ki, burada yerlərini axtarırsınız, nəyi hara qoymaq lazımdır. Tez, badımcanlar, salat, nə salat? Mən onu edirəm, sən salat. Hansını, vaxt çox tez gedir, bir dəqiqə vaxt qalır, bir dəqiqə 50 saniyə. Tez, onun üstünə, duzu istiyot əlavə olunub. Bunlar da bura əlavə olundu. Nə hazırlanır? Hansı yemək? 2 qab yemək olmalıdır. 1 dəqiqə 30 saniyə. Tez, biraz da cəld sarımsaq onun üstündən. Babacanlar. O salatdan da 2 qab olmalıdır. Yox, 2 dənədir. 2 qab olmalıdır. Mütləq 2 qab olmalıdır. Yoxsa qəbul olunmayacaq. 1 dəqiqə 59 saniyə getdi. Bir dəqiqədən artıq düşdü aşağı. Tez. Bəlkə onun yeməyin yanı qoya salatı. 40 saniyə. Biraz da cəl, yağından. Əla, Zümrü çatdıracaqsan, mən əminəm, bilirəm. Mənim qaçırıram. Bilirəm. Yeganə xanım, vaxtı çox az qalıb, siz qaydın öz yerinizə. Gəlin, tez, bu düymə. Hə. Ah, 5, 4, 3, 2, 1, stop! Əla, yemək hazırdır. Salat da, ana yemək də hazırdır. Anneciğim. Karıxdırdığına görə. Təbrik edirəm, yeganə xanım. Nəhayət ki, başa çatdırdınız, həqiqətən də asan iş deyil. Bir başa... Əziz Münsif, dear our jury. Gülsam, ciddə. Ne gözəldir. Mən gəldim, buyurun. Yapışırmısan? Bizə çək, nə bilmək? Bu nədir? Yarım saldan ət çatıb olunur. Əsas ət deyil, ətin dadına baxmaq lazımdır. Ana, buyur. Görüm, verməşir bir şey, babşan. Rəqdən də lapşalar tam pişməyib. Pişməyib, əm? Lapşa tam pişməyib. Lapşa pişməyib. Ət yaxşı da. Ət də belə də pişib. Ceyran Əskərova, Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktorunun müavini, Azərbaycan Milli Kulinariya Assosiasiyasının icraçı direktoru, usta aşbaz, magistr səviyyəli texnolog, qida mühəndisidir, özünü qurman sayır. İkinci yeməyimizin dadına baxırıq. Artıq sərpuşu qaldırdıqda sarımsağın iyi çox. İfrat dərəcədə gəldi. Başa düşdüyüm qədər burada əriştədir. Amma əriştədən başqa digər un məmulatı da istifadə olunub məncə. Burada ya o qədər bişib ki, iki növ un məmulatına oxşuyur, ya elə əriştədir. Sarımsaq biraz iri doğranıb deyə, onun iyi aşırı dərəcədə çoxdur. Amma badımcanla pomidorun ahəngi yaxşı olmalıdır. Sadəcə sarımsağı çoxdur, qeyd elədiyim kimi hədsiz çoxdur. Əriştə çox pişib, yəni o dərəcədə çox pişib ki, artıq əriştəliyi qalmayıb. Toyuğun da soğanı bir az yanıb, bir az deyəndə əməlli başdı yanıb, çünki içində qara-qara soğanlar hədsiz çoxdur. Amma bu da ikinci yeməyimiz. Oba marketdə gün ərzində istifadə edəcəyiniz 700 adda məhsullar var və bütün məhsullar məşhur brend markaların məhsullarıdır. Sadəcə olaraq, Oba market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba marketə.
Nur çörək, nur çörək təbiidir və yoğrulma üçün nəzərdə tutulmuş unun 70% öncədən acıdılır. Bu da öz sayəsində təbii vitaminlərin və turşuların yaranmasına səbəb olur. Nur çörək qədim İtalyan texnologiyası apar üsulu ilə hazırlanır və nur çörəkdə 3 dəfə az mayadan istifadə olunur. Bu da çörəyin tam təbiiliyini qoruyub saxlayır. Bir sözlə, hətta bəhri saxlayanlar belə nur çörəkdən istifadə edə bilərlər. Berghoff 20 ildən çox 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş Berghoff seriyalarının keyfiyyətini və dizaynını siz də qiymətləndirəcəksiniz. Əgər siz yüksək keyfiyyət, mükəmməl dizayn və uyğun qiymətin bir məhsulda birləşməsini istəyirsinizsə, o zaman düzgün ünvandasınız. Ünvan Hüseyin Cavid Prospekti 528A, telefon nömrəsi 077-324-2506 və 012-539-7900. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, digəri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Bağçalarının ünvanları Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrəsi 012-565-5893, Əhmədli filialı isə Əhmədli küçəsi 9, ev 41C-də yerləşir. Telefon nömrəsi 012 və yaxud 070-370-7408-dir. Əsas məsələ yeməyin qiymətləndirilməsidir. Bunun üçün isə Azərbaycan Kulinariya Assosiasiyasının direktoru Ceyran xanım bizimlədir. Ceyran xanım, xoş gördük. Nə çətinliklə bu yeməklər bişdi burada bir bilsəz burada nələr baş verdi, nələr? Xörəklərə baxanda hiss olunur çətinliklər. Ümumi görünüşlər necə xoşunuza gəldi, yoxsa yox? Ümumi görünüşdə nəsə hər iki iştirakçımız Cəfəriyə çox meyil eləyib, yəni hər iki iştirakçı çoxlu Cəfərdən istifadə eləyib. Sadəcə bizdə Cəfərlər çox idi ona görə. Yo, mən belə baxıram, orada çox gözəl bitkilər var, yəni onlardan da istifadə eləmək. Edə bilərdilər. Aha, indi o yeməkləri kim hazırlayıb bir-bir? Mənə zəhmət olmasa bir məlumat verərdiniz. Langeti kim hazırlayıb, ərişdəni kim hazırlayıb? Mən bilim kimə müraciət eləyim. Langeti hazırlayıb bizim Vüsal Hacıyevlə anası. Bax, anasının dəsturu əsasında, Tərənə xanımın dəsturu əsasında hazırlanıb o. Amma bizim ərişdəni isə hazırlayıb Zümrüd öz maması ilə birlikdə. Çox gözəl. Bir şey qeyd eləmək lazımdır ki, Zümrüd xanım həm başlanğıc yeməyi hazırlayıb, həm ana yeməyi hazırlayıb. Yəni, bunu da qiymətləndirmək lazımdır, çünki qısa vaxt ərzində hər iki yeməyi çatdırıb. Düzdür, qüsurlar, belə deyim, çoxdur. Çünki hər iki yeməyin qarnir hissəsi birində çox bişib, birində az bişib. Yəni, langetin kartofları tamamilə bişməyib. Mən onun heç dadına belə baxmadım. Çünki bıçaq kartofu kəsmirdi. Yəni, ola bilsin ki, onu ilk öncə kartofdan başmalıydı. Kartofdan başlamalıydınız ki, yəni kartof ilk öncə qoyulmalıydı ki, onun bişmə sürəsi biraz çoxdur. Amma ərişdəni təəssüf ki, bir balaca çox qaynadı. Bir balaca yox, yəni əməlli başda çox qaynadıblar. Sarımsaq çox olsa belə... Çəkilməkdən savar, bir az isti emal keçsəydi, daha gözəl olardı. Siz onu çiğ elədiniz, ona görə daha çox iyi var idi. Və sizin qabağının içərisindən hansı yemək çıxır? Qalib. Vav! Vüsal bəy hazırladığı yemək ilə qalib oldu. Və qalibin hədiyyəsi də bizim sponsorumuz Berghoff-dan olacaq. Berghoff-un hədiyyəsi. Və veriliş başlayandan da Berghoff-un hədiyyəsi. Bax, Vüsal, sizi açmanı böyük bir hədiyyədir. Berghoff-dan hədiyyəm hədiyyə. Və veriliş başlayandan da Zümrüt burada deyir ki, sizin turşularınıza yaman gözüm düşüb. Verilişin qaydasına görə isə biz məğlub olanı da əli boş yola salmırıq. Bu turşulardan biri də elə bax Zümrüt sənin. Onu istəmirəm. Hansını verim onda? Bu. Gəl, bunu da verirəm, bunu da verirəm. İkisini də verirəm sənə. Bax, bunlar sənin. Bura möhtəşəm bir mətbəx şousudur. Və burada, bu şounun sonunda yalnız bir nəfər deyir ki, anamın yeməyindən yoxdur. Görüşmək ümidi ilə, hələlik!